Her birini salamlıyorum. Bugünkü dersimiz ilk mevzu olan noun, yani isim bölmesi olacak. Başlayak dersimde. Derse başlamadan evvel qeyd edeyim ki, eğer başka kayda izahlarına da bakmak istəyirsinizsə, kanalda bütün kaydaların izahlarını çekirəm. Yani playlistlere girip orada kaydalar bölmesine bakabilirsiniz. Bundan başka test toplusu bölmesine de bakabilirsiniz. Keçək qaydamıza. Ümumiyyətlə isim ingilis dilində Azərbaycan dilində de olduğu kimi əsas qaydalardan biridir və sadə qaydalardan biridir. İsim əsas nitqisələrindən biridir. Əşyanın və hadisələrin bundan başqa məfhumun adını bildirir. Kim, who, nə, what suallarından birinə cavab verir. Quruluşuna görə 3 yerə bölünür. Quruluşuna görə 3 yerə bölünür. Simple nouns. Simple nouns sadə isimler demektir. Sadə isimler bir kökten ibaret olur. Azerbaycan dilinde de olduğu gibi sadə isimler bir kökten ibaret olur. Mesela a table, a box, an apple, a tree kimi nümuneler göstermek olar. Sadə isimler adından da bildiği gibi yani sadə qaydadır. Bundan başka keçək düzeltme isimlere. İsim ümumiyyətlə 3 yere ayrılır. Sadə, düzeltme ve mürəkkəb isimlere. Sadə isimler çok sadedir. Mesela bir numune bırak qeyd edeceğim. An apple. Gördüğünüz gibi sadece bir kökten ibarətdir. Yani şekilçi yoxdur. Keçək ikinci olan derivative nouns'a. Derivative nouns düzeltme isimler demektir. Ekrandan bakıp yazıyorum. Derivative nouns düzeltme isimler demekti. Kök üstelik söz düzelici şekilciden ibaretti. Kök üstelik söz düzeltici şekilci. Bu da neydi? Suffix prefix. Suffix, yani suffix ve prefix'ten ibarettir. Ekrandan bakıp yazıram diye yakınlaştım. Aha. Suffix ve prefix'ten ibarettir. Suffixler çoxdur. Bunları yadda saxlamağın yolu tabii ki sözlerle yadda saxlamaq olar. Mesela ilk nümunə er. Er'e mesela ne nümunə göstermek olar? Teacher. Teach burada teach sözün köküdür. Teach sözün kökü olduğuna göre burada da qeyd etdiyimiz kimi kök plus söz düzəldici şəkilsiz suffix ve prefixlerden ibarətdir. Kök plus şəkilsiz. Kök ve şəkilsizden sadece ibarətdir. Başka hiçbir qaydası yoxdur. Yani düzeltme isimler kök üstü gəlinsin şəkilsizden ibarət olan isimlerdir. Bundan başka, buna R'den başka mesela R'in oxşarı olan or ve R da buna daxildir. Mesela ora aktor, arada mesela beggar kimi nümuneler göstermek olar. Sonra R'den başka nes var. Nes impoliteness kimi nümune göstermek olar. Cleverness kimi nümune göstermek olar. Ment var. Mentem entertainment, improvement kimi nümunelere göstermek olar. Hood var. Childhood, brotherhood kimi nümuneler göstermek olar. S var, hostess, aktres kimi nümunələr göstərmək olar. Məsələn, ship var. Ship'e məsələn, membership kimi nümunə göstərmək olar. Champion ship kimi nümunə göstərmək olar. Membership. Membership. Suffixler gördüğünüz gibi sadedir. Sadece biraz çoxdur. Ama sözle yadda saxladıkda en asan qayda sözle yadda saxlamaqdır. Bundan başka prefixler var. Prefixler sadece 4 tanedir. Prefix ümumiyyətlə suffix sözün sonuna artırılır. Prefixi ümumiyyətlə pre ön deməkdir. Məsələn pre-war savaş öncəsi deməkdir. Prefix sadece 4 tanedir. An, in, this ve miss.
Hamısı nümunə üstələmək olar. Məsələn, ana, unhappiness kimi nümunə üstələmək olar. Independence kimi nümunə üstələmək olar. Disability bundan başqa nümunələr göstərmək olar. Misal isə misadventure məsələn nümunə göstərmək olar. Yəni bunları sözlə yadda saxlamaq daha məqsədli olur. İstəyirsiniz mən dedikcə siz də dəftərinizin bir qırağında qeyd edə bilərsiniz. Bundan başqa son olaraq ən sadə qaydalardan biri də mürəkkəb isimlərdir. Compound nouns. Compound nouns mürəkkəb isimlər deməkdir. İki və daha artıq sözün birləşməsi ilə əmələ gəlir. Məsələn, motorway. Yəni qarşısına yazım sadə qaydalardır. Üç yer ayrılır. Birləşik yazılanlar, tre ilə yazılanlar, bundan başqa ayrı-ayrı yazılanlar. Tre ilə yazılan, bir də tək bitişik yazılan dedikdə olsun. Aha. Məsələn, birləşik yazılana motorway, tre ilə yazılana mesela street market. Tre. Defsle yazılanlar. Aha. Bundan başka ayrı ayrı yazılana da ne nümunə göstermek olar? Mesela dining room. Vesaire nümunələr göstermek olar. Ümumiyyətlə isimler mənasına göre iki grupa ayrılır. İsimler mənasına göre iki grupa ayrılır. İki grupa ayrılır. Bunlar proper nouns ve common nouns. Proper nouns xüsusi isim demektir. Xüsusi bu grupa ümumiyyətlə xüsusi adlar daxildir. Məsələn, xüsusi ad nədir? Hər hansı bir ölkə adı, Azərbaycan, bundan başqa məsələn England. Bunlar xüsusi adlardır. Məsələn, Fərid bu da xüsusi addır. Yəni xüsusi adlar proper nouns, yəni xüsusi isimlərə aiddir. Azərbaycan dilində də olduğu kimi. Common nouns isə ümumi isimlərdir. Bura bir sinifə, yəni aid olan isimlər gedir. Məsələn, director. Məsələn, direktor hər məktəbdə var, amma ümumilikdə bir anlayışdır. Yəni məktəbin rəhbəri direktor. Bu bir anlayışdır. Bir sinifə daxildir. Ümumi isimler common nouns iki grupa bölünür. Sayılabilen countable nouns ve sayılabilmeyen uncountable nouns. Sayılabilen isimler hem tek hem cemde olabilir. Gelin buraya. Hem tek demeli hem cemde olabilir. Cemde olabilir. Həm tək, həm cəmdə ola bilər. Bundan başqa deməli cəmlənə yəni, həm təkdə, həm cəmdə ola bilər. Sayıla bilməyən isimlərdən fərqli olaraq qarşısında qeyri-müəyyən artikla istifadə oluna bilər. Məsələn, a table. A table. Qarşısında qeyri-müəyyən artikel istifadə oluna bilər. Bundan başqa cəmlənə bildiyinə görə də tables kimi yazmaq olar. Cəmlənə bildiyinə görə də tables kimi yazmaq olar. Sayıla bilməyən isimlər isə ən əsası burada sayıla bilməyən isimlərdir. Sayıla bilən isimlər dedik ki, daha doğrusu ümumi isimlər countable nouns. Ekrandan baxıram. Yəni siz belə baxın. Countable uncountable nouns. Uncountable nouns ümumiyyətlə sayıla bilməyən isimlər uncountable nouns sayıla bilməyən isimlər deməkdir. Qeyri-müəyyən artikli ilə işlənə bilməz. Məsələn, necə deyək? Məsələn, süt, milk məsələn demək olmaz. Bundan başqa cəm şəkilçisi s qəbul edə bilməz. Miqdar sayı ilə məsələn yenə milka nümunə məsələn two mix kimi yəni cəmlənə bilməz, miqdar sayı ilə istifadə oluna bilməz. Və bu isimlərin ən əsası odur ki, bu isimlərin qarşısında this, those işlənməz. Onların əvəzinə this, that işarə əvəzlikləri istifadə olunur. Məsələn, ondan başqa belə bir qayda da var ki,
Bu isimlerin karşısında sayılabilmeyen olduğuna göre much, little, a little işlemleri. Many, a few getiren işlemler. Many, few, bunu yadda saklamak lazımdır. Bu getiren işlemler. Sayılabilmeyen isimlerin karşısında getiren işlemler. Onun evzine many'nin yerine much, few'nun yerine little, few'nun yerine de a little. Yani aynı manada a little istifade olunur. Sayılabilmeyen isimler muhtelif cür olabilir. Mesela maye halinde olabilir. Veya dediğim gibi milk olabilir. Mesela oil olabilir. Coffee olabilir. Mücerred isim formasında olabilir. Love, hate kimi olabilir. Erzak adları olabilir. Mesela bread, meat kimi olabilir. Ümumi mana daşıyan isim formasında olabilir. Mesela trafik. Ümumi mana daşına göre mesela sayılmır. Ama lakin mücerred isim dedik. Bazı mücerred isimler var ki demeli sayılabilir. Yani sayılabilen bazı mücerred isimler var. Mesela hope. Bundan başka voice, cloud, wish vesaire isimler var. Bunlar mücerred olmasına bakmayın. Mesela arzu dedik de, mesela benim bir arzum var, benim iki arzum var. Bulut dedik de, bir bulut, iki bulut. İstek, bundan başka zarafat dedik de, bir zarafat, iki zarafat vesaire demek olar. Bundan başka sayılabilmeyen isimlerin miktarını bildirmek için bir sıra ifadelerden istifade olunur. Mesela şikolat sözü normalde sayılmayan sözdür. Bunu sayılan kimi, yani sayılan kimi yok, saymak için, yani istifade olunma kaydası. Mesela a bar of chocolate demek olar. Mesela oil nedir? Oil nefti. Neft sayılmır. Neftin sayılması için mesela neft barilden sayılır da a barrel of oil demek olar. Bundan başka demeli nedir mesela tomato, mesela pomidor sayılmıyor. Bundan başka bir sepet pomidor demek olur anca. A basket of tomatoes. Tomato demek olar. Bundan başka bazı farklı numuneler de göstermiyorlar. Mesela a piece of kimi numuneler göstermiyorlar. A kilo of sugar, mesela bir kilo gand. A bunch of grapes, biz bir salkım üzüm demekti. Bir neyse numune kayıt edeyim. Mesela a sheet of, sheet of verek demekti. Yani a sheet of ne demek olur? Paper demek olur. Bir varak kağız. Bir varak kağız. Bundan başka çellek mesela a keg of demek var. Bir yeke stakan dedikte ise mesela a mug of numune göstermiyorlar. 12'lik dedik de a dozen of numune göstermiyorlar. Bir dene mesela düğünü mesela sayabilmezsiniz ama orada bir dene düğü demek için a grain of rice sözünden istifade olunur. Bir dene düğü. Bazı isimler de var ki bir manasında sayılır, diğer manasında ise sayılmır. Bunlardan biri hair'dı. Hair tüç manasında sayılır. Mesela bir tüç, tüç manasında sayılır ama ümumi demeli saç manasında ise sayılmır. Iron. Iron demir manasında sayılmır, lakin ütü manasında istifade olunur. Mesela bir ütü, iki ütü, ütü manasında istifade olunduqda sayılır ve cəmlənə bilir. Ümumiyyətlə bunların hamısı cəmlənə bilir, ama sayılan manasında istifade olunduqda cəmlənə bilir. Sayılmayan isimler cəmlənə bilməz. Glass var. Glass ismi şüşə manasında sayılmır, lakin stəkan manasında sayılır. Work var. Work ismi iş manasında sayılmır. Yəni iş manasında, ama əsər mənasında, yəni sayıla bilər. Bundan başqa çox var. Yəni dediyim ki, bunlara qayda kitabından baxa bilərsiniz. Burada izah olunan heç nə yoxdur. Amma yenə də deməkdə fayda var. Məsələn, wood taxta, deməli, taxta odun mənasında
sayılabilməz, lakin meşe mənasında, ümumi bir mənada meşe mənasında bir meşe, iki meşe kimi sayılabilir. Rum məsələn otaq mənasında sayılabilir, lakin boş bir yer, yəni bir boş yer demək olmaz da, ona görə Rum otaq mənasında sayılır, lakin boş yer mənasında isə sayılmaz. Bundan başqa növbəti qayda isimlərin cəmidir. İsimlerin cəmi plural of nouns deməkdir ingilis dilində. İsimlerin cəmi ümumiyyətlə bildiyimiz kimi sonuna s və ya is əlavə olunmaqla düzəlir. Məsələn, a table, tables, a chair, chairs. Bundan başqa sonu o, x, s. Bura qeyd edeyim. Sonu, bəzi qaydaları qeyd edəcəm. Sonu, o, x, sonra S ola bilər. SS ilə də bitə bilər. Bundan başqa TCA ilə də bitə bilər. CA ilə də bitə bilər və s. Bitə bilər. Və daha doğrusu hamısını yazsaq bir dənə elə bu qal. Aha. Hamısını yazsaq bunlarla bitdiklə deməli isimlərin cəmi sona S əlavə olunmaqla düzəlir. S belə. Aha, belə qeyd edelim. Bunların cəmi, eğer sonda bunlar gelirse, bunların cəmi sona S artırmaqla düzəlir. Belə bir grafik çekim ki, yəni yadınızda kalsın. Bunların cəmi sona S artırmaqla düzəlir. Ama məncə sözleri gördükdə avtomatik olarak insan başa düşür bunların cəmi necə düzəlir. Lakin bəzi sözler var ki, onlar deməli, sonu O ile bitməsinə baxmayaraq, onlar deməli, cəmlənəndə sona S yox, sadəcə S, S əlavə olunur. ES yox, yəni sadəcə S əlavə olunur. Məsələn, o hansı sözlərdir? Məsələn, biri pianos. Cəmləndi, piyanolar. Amma S yox, daha doğrusu ES yox, sadəcə S əlavə olunur. Bundan başqa radios. Solos, videos, studios, bundan başqa kimonos və s. Çoxlu nümunələr göstərmək olar. Sonu bundan başqa y hərfi ilə bitən isimlərin cəmini düzəltdikdə, deməli, sonu y hərfi ilə. Sonu y hərfi ilə bitən isimlərin cəmini düzəltdikdə, y-dan əvvəl əgər samit gələrsə, əvvəl samit gələrsə, y hərfi i hərfi ilə əvəz olunacaq. Y hərfi i hərfi ilə əvəz olunacaq. Və i hərfi ilə əvəz olunduqdan sonra da sonuna s əlavə olunacaq. Sözün sonuna s əlavə olunacaq. Məsələn, bir nümunə göstərə bilərik. Nə nümunə? City. Cities. Lakin sonu deməli y-dan əvvəl sayt gələrsə sadəcə s artıra bilər. Toy, toys. Bildirməli toy. Toy, toys kimi qeyd edə bilərik. Bundan başqa son olaraq ismin yerli halından danışaq və mən sizə sonra bir neçə deməli sayıla bilməyən isim nümunəsi göstərim və video bitsin. Ümumiyyətlə, ismin yerli çalı dedikdə, ismin yerli çalı, bu sefer ingilis de yazacağım, possessive case. Possessive case. İsmin yerli çalı. Yerli çalıda olan isim, ümumiyyətlə, kimin, yəni whose sualına cavab verilir. Yerli çalın bəzi düzəlmə qaydaları var. Məsələn, canlı tək isimlərin yerli çalı. Canlı tək deyirəm. Canlı tək isimlərin yerli çalı apostrof s ilə düzəlir. Məsələn, canlı tək the girl's hair. Deməli, qızın saçı. Bu canlı olduğuna görə burada deməli sadəcə apostrof s ilə düzəlir.
canlı cəm isimlərin yeri çalışsa təkcə apostrofla düzəlir. Məsələn, buna nümunə göstərmələr. The boys' names. Burada nəsini göstereyim. Yalnız apostrofla. Boy, baxın, cəmlənir, sonra apostrof əlavə olunur. Bunu izah etməkdə səbəbim bəzi balaca tələbələr də bu videonu izləyə bilər. Ona görə izah edirəm. Bundan başqa nümunələr göstərmiyorlar. Məsələn, başqa qaydalar da var. Məsələn, kökdən dəyişən cəm isimlər. Onda məsələn, s ümumiyyətlə istifadə oluna bilməz. Məsələn, the woman. Ekrandan bax, yazıram deyə. Burada qətiyyən deməli s-dən istifadə oluna bilməz. Çünki men bilirsiniz ki, cəmdə kökündən dəyişən isimdir. Bayaq izah elədim. Onda s əlavə olunur və rights məsələn nümunə göstərmək olar. The woman rights. Əgər kökündən dəyişən isim varsa və həmin kökündən dəyişən isim cəmdədirsə, onda heç vaxt apostrofdan əvvəl s qoyula bilməz. Ümumiyyətlə kökdən dəyişən isimdə yəni, s qoyula bilməz apostrofdan əvvəl. Həmişə yəni belə olacaq. Apostrof s ilə düzələcək. Bundan başqa mürəkkəb isimlərin yerli çalı sonuncu sözə apostrof s artırmaqla düzəlir. Məsələn, father in loves. Fathers in loves kimi nümunədə göstərmək olar. Eyni bir əşya və ya varlıq iki və daha artıq şəxsə məxsus olduqda isə yerli çal sonuncu sözə əlavə olunur. Məsələn, Bill and düşür. Aha. Alice. Eyni bir əşya və yaxud varlıq məsələn pişik, it iki və daha artıq şəxsə aid olduqda yəni ki sonuncu ismə əlavə olunur. Apostrofes sonuncu ismə əlavə olunur. Lakin iki və daha artıq şəxsə məxsus ayrı-ayrı, yəni ayrı-ayrı məsələn bilin və əlinin ayrı-ayrı məsələn pişikləri olduqda hərəsinə apostrof s əlavə olunur. Ayrı-ayrı əlavə olunur. Bundan başqa, yəni yerli çal bu qədərdir, sadədir. Çoxunuzun heç qayda oxumadan, yəni bildiyi qaydalardır. Sadəcə balacalar da yəni baxa bilər deyə bunu izah etdim. Bundan başqa bir neçə sayıla bilməyən isim nümunəsi də göstərim. Bayaq göstərmək yadımdan çıxmışdı. Məsələn, water. Və nəyə görə sayılmadığında deyək. Water bildiyiniz kimi su deməkdir. Ümumiyyətlə su bir həcmdir. Yəni onu bir həcm vahidləri ilə yəni ancaq ölçmüyorlar. Məsələn, 1 litr su deyə bilərik. Amma bir su deyə bilmərik. Ona görə su sayılmayandır. Bundan başqa süd də mayədir. Ya yəni, bayaq dedikdə mayə, mücərrəd isimlər və bəzi ərzaq adları və bəzi ümumi isimlər. Bu sayılmayan bunlardır. Məsələn, çay bu da mayədir. Qəhvə bu da mayədir. Yağ dedikdə bu da mayədir. Qatı mayədir. Bal da mayədir. Bəzi məsələn isimlər də var. Onlar mayə deyil. Hansı ki məsələn pendir. Pendir sayıla bilmir nəyə görə? Çünki pendir də bir ölçü var. Dedi. Məsələn, 1 kilo pendir deyə bilərsiniz, 1 dilim pendir deyə bilərsiniz, amma 1 pendir dedikdə qarşınızdakı adam başa düşməz ki, siz nə qədər pendir deyirsiniz. Yəni, 1 pendir deyilən bir şey yoxdur. 1 kilo pendir və yaxud 1 dilim pendir demək olar. Eyni şəkildə bal da, yəni 1 litr bal demək olar. Bundan başqa qənd nəyə görə sayıla bilmir? Sugar. Qənd məsələn bir dənə qənd deyə bilməsi çünki qənd həmişə eyni boyda olmur. Yəni, ümumiyyətlə əsasən qənd böyük formada olur, onu parçalayırlar. Yəni bir dənə qənd ümumiyyətlə demək olmaz. Məsələn bir kilo qənd demək olar. Bundan başqa duz sayılmır çünki duz sayıla bilməz. Məsələn bir dənə duz deyə bilərsiniz. Bir dənə. Daha doğrusu heç onu da deyə bilməz. Çünki duz sayıla bilmir. Amma bir dənə məsələn düyü deyə bilərsiniz. Düyünü demək olar. Duzda məsələn 1 kilo duz şəklində demək olar.
Bundan başqa meyvədir, mürəkkəbdir, məsələn. Bundan başqa puldur, yəni nağd pullar da sayılmır, təbaşirdir, o da sayılmır. Və sayrı bir çox şey, uncountable nouns var ki, bu bütün qayda kitablarında olan sıralamadır. Sayları da çox da deyil, yəni bunlara bir dəfə baxsaz, həmişə yadınızda qalacaq ki, hansı isimlər sayılır, sayılmır. İnsana məntiqli də gəlir ki, yəni bu isimlər həqiqətən sayılmır. Olduğu, yəni isim bu qədər, bütün qaydaların hamısını izah elədim. Başqa qaydalara baxmaq istəyirsinizsə, playlistlərə baxa bilərsiniz. Playlistlərdə də bütün qaydalar var. Ondan başqa test toplusu, nümunə testlər, sınaq izahları üstündə playlistə baxa bilərsiniz. Oldu, sağ olun.